Braziliyada isə gənc oğlan 18 yaşını qeyd etdikdən sonra həbs olunub. Sosial şəbəkələrdə yayılan görüntülərdən də aydın olur ki, həmin oğlan əvvəllər dəfələrlə oğurluqlar edib. Yeri polis yeniyetmənə yaşı cinayət işinin açılmasına uyğun gəlmədiyi üçün onu bir neçə il gözləyiblər. Nəhayət, həmin məşhur oğrunun 18 yaşının tamamında elə tort kəsdiyi mərasimdə polislər də iştirak ediblər. Məlumata görə, oğru tortu kəsdikdən sonra həbs edilib.